Zəhmət olmasa bizə bu sərgi haqqında məlumat verin. Hansı əsərlər sərgilənir burada? Kimlərin əsərləri sərgilənir və gələn insanların marağı necədir? 90-cı sərgidir bu sərgi. İldə 4 dənə sərgimiz mütləq olur. Ondan sonra da o arada bəzən imkan olanda biz 6-7 sərgi ola bilir. Zərifə Art Mərkəzi 96-cı ildən fəaliyyət göstərir. Biz hər zaman 50 nəfər professional, akademik rəssam, ya heykəlzaraş, ya da fotoqrafçı alırıq. 50% da autodidak, çünki mən 18 ildir Diyanətdə, Türkiyə Gitibdə dərs gedirəm. Və oradan Türk rəssamlarını və iki dəfə Azərbaycan rəssamları olub. Bu sərgidə isə 10 nəfər. Onun, yenə də deyirəm, 5-i akademisi sanatçılardır. Keşi də hobi, autodidak bizim kursları keçirilir. Bu 90-cıdır və 3 nəfər Frankfurtdandır, biri Tatarstandandır, biri Qazaxstandandır, o hindi tanıştıracağım sizi, Zar Muhammed Legen. Sonra mən öz işlərimi də asırım, mən özüm memaram. Mən hələ Bakıda memarlığı bitirmişəm. Mənim öz işlərim, heykəllərim var burada. Neçə gün davam edir sərgi? Bu 3 həftə olacaq bu sərgi. Bugün 7 kişi ilə başladıq biz 96-cı ildə, 7 nəfər. Mən, 2 Rus yoldaş, sonra Azərbaycandan bir fotoqrafçı vardı. Şimdi bu saat 108 nəfərdir. 108 nəfər bildən də profesional, yəni akademiya bitirmiş, institut bitirmiş. 200-dən də fazla, 200-dən də çox, deməli, autodidakt, hobi künslər, sanatçılar var. Bu əsərlər ancaq göstərilir, yoxsa satış da var? Satış da var. Bizim hər sərgidə, çünki motivasiya olmaq üçün bugün rəssamlara, hələ Azərbaycanda da mənim... Maddi dəstək lazımdır. Mütləq. Bu adı necə seçmisiniz, Zərifə? Zərifə mənim rəhmətli anamın adıdır. Sonra qızım oldu, qızıma verdik o adı. Mən 3 dəfə də biz sırf Azərbaycan rəssamlarının sərgisini keçirdik. Biri mən çox sevdiyim, Allah rəhmət eləsin, Şahbərəng Mamedov. Mən təxminən ondan 35-40-a qədər rəsim almışam şəxsən. Oğlu indi, rəhmətliyin oğlu Bakıdadır, 2 dəfə telefonla tanışır. Sonra Əşrəf Heybatov var, tanırsın. Bəli, tanırsın. Onun yubiley sərgisini Zərifə Art elədi. Əşrəf Heybatov 25 ildir Zərifə Art'ın üzvüdür. Margarita Kərimova var burada, o da Bakıdandır. Onun sərgisini, o ümumiyyətlə iştirak edir bizim sərgilərdə, o da Zərifə Art'ın üzvüdür. Yəni, Azərbaycandan təxminən bir 10-12 kişi Zərifə Art'ın üzvüdür. Bir də Sadir Çopurov. Bir 7-8 il bundan qabaq, mən onun haqqında eşitdim, bir petrolla çalışanlar. Onu dəvət etdik bura, simpozium keçirildi 2 həftəlik. Və Sabir Çopurov burada birinci yer tutdu, bir original nəşfür texnik. Texnikin orijinallığına qazetlər var, Azərbaycanda da çıxıb mənə göndərmişdir. Və Alman qazetləri də çox yazdı. Yəni, belə... Tam Azərbaycan rəssamları ilə kontaktımız var, yaxşı kontaktlarımız var.